Əssəlamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım, uca Allah Taala bizləri qorusun. Gözəl bir xatırlatma istədim sizlərlə bölüşüm. Fə in ləm yakun fi barnamecikal yawmi, əgər bir gün içərisində sənin proqramında bunlar yoxdursa, yəni proqram o mənada ki, bu gün ərzində sən əgər bunları etmirsənsə, iki rükət nuha namazı qılmırsansa, Quran-ı Kərimdən bir neçə səhifələr oxumursansa, gecə namazına qalxmırsansa, gözəl söz demirsənsə və yaxud da ki, elə bir yaxşı əməllər etmirsənsə, bu həyatdan nə ləzzət ala bilərsən? Bu həyatın ləzzəti nədir ki onda o zaman? Bu həyatın ləzzəti artıq sənin üçün qalmayıb ki, əgər sənin həyatında gecə namazı yox, duha namazı yox və yaxud da ki, digər əməllər yox, Quran oxumağı yox, bu həyatdan sən nədən ləzzət ala bilərsən? İxtənimin həyat. Bu həyatından deyib, bu fürsətdən istifadə elə nə qədər ki həyatdasan. Fəhiyə zədükə lədiyilən yətəkərər. Əgər bunu itirsən, o deyə azıqan heç zaman sənə geri qayıtmayacaq. Əgər bu dünyadan bunlarla köçsən, bunlarsız köçsən, onlar sənə heç zaman geri qayıtmayacaq. Uca Allah tələ bizləri sabit eləsin. Uca Allah tələ bizləri qorusun. Amin.